belə ilə Kanat İslam ringdədir və onun rəqibi əvvəlki görüşlərdən birini nokautla qələbə qazanan. Hamımız onu tanıyırıq, hamı onu dəstəkləyirik. Siz də alqışlarınızla Soltan Migitinov! Və mərkəz hakim, referi Big Bazi, İngiltərə. Üçüncü görüşə başlayırıq. Və boksçular indi mərkəz dəvət olunacaq. Tam görüşə hazır olandan sonra, iki başlıcadan görüşdən sonra hər komandası bir qələbə ilə bərabərliyə doğdu. Baku Fires 1, Astana Arlans 1. Bizi qarşıda 3 görüş gözləyir, amma sizin səssiz gəlməlidir. Azərkeşlərin səsi gəlməlidir. Soltan Migitinov və Kanat İslam. Kilogram çəki dərəcəsi. 5 round sizdən dəstək gözləyirik. Arlans komandalar arasında keçirilən. Qələbə üçün iştirakçılar bunlardır. Baku Fires'dan Soltan Migitinov 2007-ci ildə Makarovda keçirilən beynəlxalq turnirin qalibi. 2010-cu ildə Ukraynada keçirilən beynəlxalq turnirin qalibi. Onun rəqibi Salyam Kanatdır. Qazaxıstan boksçusu 2008-ci ildə Migitinov komandalarında Mərkəz dəvət olunur, Migitinov və Kanat. 2007-ci ildə Chicago'da, Amerika Birləşmiş Ştatlarında keçirilən dünya çempionatında yenə də bürünc medal əldə edib bu idmançı. Çox təcrübəli, artıq müəyyən mükafatlar, nailiyyətlər əldə edən bir idmançıdır və bu boksçu ilə görüşdə Soltan Migitinov üçün heç də asan olmayacaq. Yəni bu döyüş Migitinov üçün asan keçməyəcək. Bunun diqqətini yeməz. Döyüşün yönəldib, əzimkar mübarizə aparıb qalib gəlməyə çalışmalıdır Migitinov. Çünki onun da qələbəsindən çox şüyası olacaq. Ancaq hələ ki, heçinə bəlli deyil. Çünki qarşıda hələ bu görüşdən əlavə 2 döyüş olacaq. 85 və 91 kilogramdan ağır çəki dərəcələrində. İdmançılarımızı yəqin ki, geyimlərinə görə təqdim etməyə əlavə ehtiyac görmürəm. Qardaşımızın əvvəlində də qeydetmişəm, yəni əvvəlki döyüşlərdə də bunu bildirmişəm, qara şortda. Baku Fires komandası müzlüyü mübarizə aparır. Sarı şortda isə Astana Arlans komandasının müzlüyü Salyam Kanat yarışır. Soltan Migitinov daha çox müdafiə taktikası seçib. Şübhəsiz
geçmişte onun rəqibi çox təcrübəli bir idmançıdır və Salyam Kanatın uğurları ilə kariyerasındakı nailiyyətləri ilə Soltan Migitinovun nailiyyətlərləşdirmək olmaz. Təcrübə baxımından da ən azı bu düzgün olmazdı. Ancaq bununla belə əgər belə bir döyüşdə iki dəqiqələrdən əgər təcrübəli bir idmançı hücum taktikası seçirsə, üstünlüyə ələ alırsa, bunu normal qarşılamaq lazımdır. Çünki bəlkə də Migitinovun döyüşlə bağlı xüsusi öz şəxsi taktikası var və o bunu hazırda gerçəkləşdirməyə başlayıb. İki raundlardan bir qədər ehtiyatlı davranıb. Raundlar irəlilədikcə məhz bu taktikanı tətbiq etmək, ehtiyatlı döyüşüb son həlledici raundlarda fəallığı ələ keçirmək. Second round. Second round. Gördünüz ki, Soltan Migitinov ilk raundu öz xeyrinə başa vurur və görünür məhz onun da daha çox müdafiəyə diqqət yetirməsi bu boksçunun işinə yarayır. Bir sərra sərbə. Migitinovun döyüş tərzi mənim də çox xoşuma gəlir. O başını bir qədər aşağı əyməklə zərbələrdən mahircəsində yayınmağa çalışır və bu mənada bir qədər rəqibini də qıcıqlandırır. Yəni, öz üzərinə doğru çəkir rəqibini. Amelin boksda böyük əhəmiyyəti var. Daha bir zərbə. Başa hədəfə deyən zərbə, şübhəsiz ki, məhz bu zərbələr hakimlər tərəfindən. Baku Fires komandasının növbəti mərhələyə Meksika qazanacağı demək olar ki, dəqiqləşib. Bunun üçün daha bir qalibiyyətə ehtiyac var və qeydim ki, Baku Fires komandasının Bakıda artıq cəmi bir görüşü qalıb. Həmin görüşün də mart ayının ortalarında Çinin Beijing Dragons, Pekin əcdaları komandasına qarşı keçiriləcəyi gözlənilir. Digər görüşlər isə çoxsu səfərdə olmalıdır. Astana Arlansla daha bir görüş. Özədə Pekin və Cənubi Koreya komandaları ilə görüşlər qalıb. Həmin görüşlərində mart ayında yekunlaşması fevral və mart aylarında keçirilməsi planlaşdırılır. Şübhəsiz ki, təqvim əvvəlcədən bəlli idi. Mart ayında ilk mərhələ qrup mərhələsi başa çatacaq və yalnız iki komanda növbəti mərhələdə mübarizəni davam etdirəcək. Komandalar arasında final mərhələsinin görüşləri Las Vegas'da olacaq. Amerika Birləşmiş Ştatlarında fərdi mübarizədə isə, yəni Olimpiya lisenziyalarını qazanmaq uğrunda boksçuların mübarizəsi Çinin Makao şəhərində keçiriləcək. Yəni final görüşləri həmin şəhərdə olacaq. Yeri gəlmişkən Beijing Dragons komandası Baku Fires komandasının qrup mərhələsindəki daha bir rəqibi öz rəqiblərini məhz Makao şəhərində qəbul edir. Çinin Makao şəhərində. Üçüncə bu raundda da Soltan Migitinovun üstünlüyü var və yəqin ki, hakimlər bütün bu amilləri nəzərə alacaqlar. We'll be right back.
dediğim kimi bir hakimi seçer. İki hakim ise məhz Soltan Migitinovun lehinə qərar verdi. Və ikinci raundda Baku Fars komandasının təmsilçisinin xeyrinə başlayacaq. Üçüncü raunda start verilir. Olmaq istərdik ki, bütün raundlarda belə əzimkar yüksək səviyyəli çıxışını davam etdirəcək Soltan Migitinov və onun qələbəsi ilə Baku Fars komandası 2-1 hesabı ilə çıxa bilər. Döyüşlərdə qeyd edək ki, 85 kg-da Rizvan Ali Muradov Marat Moldageyevlə ən ağır çəkidə 91 kg-dan artıq çəki dərəcəsində Magomed Rəsul Məcidov Sardor Abdullayevlə qarşılaşacaq. Baku Fars və Astana Arlans komandalarının görüşü ərəfəsində həm Baku Fars həm də Astana Arlans komandasının menecerlərinin, məşqçilərinin eləcə də Bakıya gələn AİBA təmsilçilərinin, supervizorlarının da müəyyən açıqlamaları var. İndi isə Soltan Migitinov rəqibini ani bir zərbə ilə ringdə yerə sərdi. Məhz belə deyərdim. Düzdür, bu sırf hakimin hərəkətləri yəqin ki, knockdown reallaşdığını göstərmədi. Ancaq hər halda həmin vəziyyətə bərabər bir vəziyyət idi. Hər halda Migitinovun zərbəsindən sonra faktdır ki, rəqib yerə sərildi və artıq bu özü, bu amirin özü Migitinovun rəqibinə nisbətən daha güclü olduğunu göstərir. Salyam Kanatın yerə yıxılması Sərhədçi Olimpiya İdman Mərkəzində toplaşmış boks həvəskarlarımızı daha da həvəsləndirdi. Qeyd etdiyim kimi, Bakıya gələn həm AİBA rəsmilər, həm də hər iki komandanın menecerlərə maraqlı açıqlamalarla yaddalıblar. İlk olaraq WSP-nin İtaliyalı supervisori Franco Francellinin açıqlamaları haqqında məlumat verim. Mətbuata müsahibəsində bu görüşün maraqlı olmasına diqqət çəkib Franco Francelli və o bildirib ki, doğrudan da bu döyüşü izləmək qrupun iki güclü komanda arasındakı iki güclü komandası arasında keçirilən döyüşü izləmək WSP-nin 8-ci turunda çox maraqlı olacaq. Franco Francelli eyni zamanda bildirib ki, o güclü qalib gəlsin. Hələ ki, biz keçirilən görüşlərdə indiyə qədər ki, mübarizədə Azərbaycan boksçularının daha üstün döyüş nümayiş etdirməsinin şahidi olmuşuq. Konkret olaraq Soltan Migitinov və Salyam Kanat arasında keçirilən görüş 3-cü raund başa çatdı. Düzdür, bir qədər yerlimizin Soltan Migitinovun qarşınağıyasında müəyyən problemlər var. Bu isə məhz onun rəqibini ikinci dəfə yerə sərməsinin yerə yıxmasının, zərbə nəticəsində yerə yıxmasının təkrarı idi. Hər halda bu həm tamaşaçılara, televiziya tamaşaçılarına, boks həvəskarlarına böyük zövq verdi. Yəqin ki, bu raundda da Soltan Migitinovun üstün olmasına heç bir şübhə yoxdur. Bəli, hakimlər də bunu öz verdiyi xallarla sanki bizim sözlərimizi təsdiq edirlər. İki hakim 29-28 hesabı ilə Migitinovun xeyrinə qərar çıxartdı. Bir hakim isə üstünlüyü rəqib boksçuya verdi. Bəli, hakimlərin də fikirləri beləcə açılana bilər. Ancaq əsas odur ki, hakimlərin say üstünlüyü və bu say üstünlüyünün hansısa idmançıya, hansısa boksçunun xeyrinə qərar çıxarması həll edici rol oynayır. Yəni son nəticədə ümumi xalların hesablanmasında xüsusi kompüter proqramı əsasilə ümumi xalların hesablamasında həll edici rol oynayır. Dördüncü raund başladı. Yevgeni Kotovun gelişindən sonra Baku Fires komandasının baş məşqçi postuna gətirilmiş Həmzət Ağayev isə
Astana Arlans komandası hakkında hoş sözler bildirip mətbuat açıqlamasında və stat gətirirəm. Bu elə bir rəqibdir ki, hətta mən proqnoz verməyə belə çətinlik çəkirəm. Astana Arlans komandası ilə indiyə qədər keçirdiyimiz iki görüşdə qələbə qazanmamıza baxmayaraq, bu görüşdə də bizə çox çətin olacaq. Bu, Baku Fires komandasının yeni təyin olunmuş baş məşqçisi Həmzət Ağayevin bugünkü qarşılaşmalar haqqında verdiyi açıqlama idi, söylədiyi fikirlər idi. Qarşı tərəfin Astana Arlans komandasının baş meneceri Bolat Mankenov isə öz fikirlərini məcazi mənada ifadə etməyə çalışıb. Bolat Mankenov bildirib ki, indiyə qədər Baku Fires komandası ilə, yəni Azərbaycan tərcümədə Bakı Atəşləri komandası ilə biz iki dəfə qarşılaşmışıq və onların atəşini söndürə bilməmişik. Bu görüşdə isə həmin atəşi söndürməyə çalışacağıq. Ancaq hər halda bu gedişlə nəinki Astana Arlans komandası atəşi söndürəcək, əksinə bu atəşi daha da alovlandıracaq. Çünki Soltan Migitinov bu döyüşdə doğrudan da çox əzmkar mübarizə aparır və biz Migitinovun eləcə də qarşıdakı döyüşlərdə digər boksçularımızın inamlı çıxışına ümid bəsləyirik. Fikir verin, indi bu raundda Salyam Kanat çox fəallaşıb. Bəlkə də bu əvvəlki raundlarda bir qədər rəqibinin üstünlüyü qazanmasına müəyyən mənada imkan gördü, ancaq sonradan yəqin ki, gördü ki, üstünlüyünü bitirir. Bu baxımdan onun fəallığını artırması normaldır. Çox maraqlı bir döyüş izləyirik. Qarşılıqlı hücumlar, artıq açıq bir döyüş var. Yenə də rəqib yerdə qalır. Akrobatik kullanışla Salyam Kanat ringdə ayağa qalxdı. Və bununla da 4-cü raund yekunlaşdı. Da qanaması var. Migitinovun ilə bu görüntülər döyüşün necə ağır keçdiyinin göstəriciləridir. Müşahidə olundu. Ancaq əlbəttə heç nə itirilməyib. 3 raundun nəticələrinə görə Migitinov rəqibindən üstün idi və bu raundda artıq o son nöqtəni qoymalıdır. Son zərbəni endirməlidir, belə demək mümkünsə. Bu zərbə çox sərrast olmalıdır. Zərbə, hətta zərbələr deyərdim. Ümumi qələbənin qazanılması üçün 3 dəqiqəlik müddət ərzində rəqibə kifayət qədər zərbələr endirilir. Şübhəsiz ki, bu zərbələrin dəqiq hədəfə dəyməsi çox vacibdir. Artıq çox, həddən artıq çox fiziki qüvvə sərf olunur. Şübhəsiz ki, bütün raundlarda rəqiblər eyni tərzdə, eyni fəallıqla, eyni fiziki güclə döyüşə bilməzdir. Migitinov zərbə indirir, həm zərbə buraxır. Müdafiə artıq açıqdır, sırf müdafiə taktikası. Məlumdur ki, heç bir boksçunun işinə yaramayacaq. Ümumi hesab 1-1-dir. Thank you.
knockdown veya knockout'a düşme ihtimalini artırır. Bu bakımdan ihtiyata elden vermeye olmaz. Her bir boksçu için, her iki taraf için bu kayda geçerlidir. Yaxın məsafədən endirilən zərbələr. Migitinov belə ard-arda 2-3 zərbəni buraxdı. Daha bir zərbə. Bəli. İndi Sələm Kanat çox fəallaşıb. Migitinov müdafiədə ani boşluq yaratdı və rəqibindən zərbələr gördü qarşısında. Sələm Kanat arxadan zərbə endirmə olmaz. Doğru və budur. Hakim də məhz son olaraq Migitinova bunu bildirmək istəyir. Və belə də üçüncü görüşdə başlayacaq. Çox maraqlıdır. Qaydalarına uyğun olaraq hər iki boksçu bir-birini yenidən salamladı, təşəkkürünü bildirdi. Bu maraqlı döyüş üçün boksçular bir-birlərinə şübhəsiz ki, nəticədən asılı olmayaraq onlar hərəkətini etməlidir. Hamımız həyəcanla qalibin elan olacağını gözləyirik və çox güman ki, bu döyüşdə qalib Soltan Migitinov olacaq. Çünki ilk üç raundda o rəqibindən üstün olmuşdu. Qazandığı halk ehtiyatı Migitinova bəs etdi.